biz bilan kurs loyiha ishining tushuntirish xatidagi 4-chi topshiriq bo'yicha tushuntirishdan olib boramiz. Ya'ni trastni rejasini loyihalash mavzusi. Trast rejasi topografik xaritada yo'l o'q chizig'i loyihalari bekitlarga bo'linib, egrilar loyihalangandan so'ng to'g'rilar egrilar jadvali hisoblanib, solishtirish jadvallari bajarilgandan so'ng hamda tekshirishlar bajarilgandan so'ng asosiy variant uchun trassa rejasi tuziladi. Trassa rejasini chizish uchun qabul qilingan masshtab 1:5000 deb berilgan. 1:5000, ya'ni 1 santimetrda 50 santimetr deb ifodalaymizda. Trassa rejasi maxsus qabul qilingan bo'z bo'yicha uzunligi bo'yicha 841 mm, uzunligi bo'yicha 841 mm hamda balandligi bo'yicha 297 mm bo'lgan yarim qatmi qog'ozga chiziladi. Trassa rejasini ushbu qatmi qog'ozga shunday joylashtirish kerakki, yo'l o'q chizig'imiz ushbu qatmi qog'ozimizga gorizontal joylashsin. Chizig'imizdan 1 87 градусу 0-0 chiqqan edi.
Bir kere kandırdım.
ölkəsidir, regionuna ham yerləşdirəmizdir. Bizə məlum, topografik xəritədə yerləşdirəmizdə regionun başın piket oranı 16+42 metrdə 16+42 Ölçək qoyasın, anam ölçək qoyasın da, qızılçıdır. Egrinin ahirəsi 24+73.536 piketdir. Bunun üçün biz fazla tangensi tanışımız gerek. Tangensimiz ölçək qoyuq, şu yerdə tangensimizdən ölçək qoyuq mənə. Demək şu noktada egrin axırı yerləşir. Tangens məsafəsi deyil. Egrinlik radiusumuz 800 metr bölgəndə, kvadratların başlarında 1-5 metr bölgəndə bu 16 cm deyil bölgədə. 16 cm boyca vardır. Ana şu. Egrin də başıda 40-dır. Digər yüksəlməz. Piketlər, qələbələr isə yol oxuyu, bir tüncüklər qorunuşu yazılardır.
Birinci köy bari konuşuldu. Trastan başı, trastanın ahırı, trastanın ahırı, birinci köy konuşacağız anasını. İlhanı başı, İlhanı başı bir 16.42 dedi. İlhanı başı, İlhanı ahırı, İlhanı bir iki kendine kendine çıkardı. Bence yazımda yol okuyup, birinci köy konuşacağız dedi. Sonra ise kızın rengi ruj bebek sınırlı.